Davam edirik, əziz tamaşaçılarımız. Çox maraqlı studiyamızda qonaqlarımız var. Elə maraqlı mövzu haqqında danışacağıq. Qarabağa eko səfər baş tutub. Oktyabrın 23-25-i tarixlərində səfər nə ilə yadda qalıb, hansı məqamlarla xüsusi olaraq önəm daşıyır? Bu barədə ətraflı söhbət eləyəcəyik. Dövlət Turizm Agentliyinin Mədəni İrs və Regional Turizm Şöbəsinin Regional Turizmin İnkişafı Sektorunun müdiri Elmir Qədirov bizimlə bərabər səhər çağındadır və dağ belədçisi Rinat Rəhimxanov. Xoş gəlmişsiniz, sabahınız xeyir, xoş gördük. Salamlayırıq sizi. Ümumiyyətlə, ekoturizmin inkişaf etdirilməsi son illərin prioritetidir. Xüsusilə də əgər ərazilərimizə diqqət yetirsək, sahə bir qədər də genişlənib, yəni sərhədlərimiz genişləndikcə işğaldan azad olunan əraziləri əlavə etsək, turizmin bu istiqaməti üzrə tədbirlər planı həyata keçirilir. Elmir bəy, sizi eşitmək istəyirik, buyurun. İlk öncə dəvətiniz üçün təşəkkür edirəm. Dövlət Turizm Agentliyi tərəfindən ekoturizm potensialı ərazilərin turizm sahənin subyektlərinin tanıdılması baxımından müxtəlif layihələr həyata keçirilir. Ekoturizm infoturları da bu layihələrin bir hissəsidir. Ümumiyyətlə, cari çərçivəsində 6 ekoturizm infoturu nəzərdə tutulmuşdur. Bunların 4-ü artıq həyata keçirilib. 2 infotur isə yaxın günlərdə həyata keçiriləcəkdir. 4 infoturun ilk birincisi yardımlı, Mingəçevir, Şəki-Qax və işğaldan azad olmuş ərazilərə idi. Mən Qarabağ ekosəfərdə biz İlk öncə Ağgül Milli Parkına səfər etdik. Orada yardımış turizm infrastrukturu, Milli Parkın biomüxtəlifliyi haqqında iştirakçılara, turizm sənaye subyektlərinə məlumatlar verildi. Daha sonra Ağdərə rayonunda Suqovşan İstirahət Parkına səfər həyata keçirildi. Orada yardımış turizm infrastrukturu haqqında səfər iştirakçılarına məlumat verildi. Daha sonra Kəlbəcər rayonuna, şəhərinə, dağ masiflərində olan ekoturizm potensialı haqqında və eyni zamanda Zülfüqarlı kəndinin termal mineral su bulaqlarının, yəni yataqları haqqında da iştirakçılara məlumat verildi. Daha sonra Xan kəndi, Xocavənd, rayonun Tuğ və Hadruq qəsəbələrinə sahə səfərlə həyata keçirildi. Məqsədimiz isə turizm sənaye subyektlərinə, yəni turizm şirkətlərinə, bələdçilərə, turizm üzrə məşğul olan blogerlərə bu ərazilərin potensialı haqqında, gələcəkdə orada yaradıla biləcək turizm marşrutları, hansı potensiallar var, necə marşrutlar formalaşdırıla bilər, bu istiqamətdə məlumat vermək, bilgiləndirmək və onların öz işlərində daha keyfiyyətli tur proqramları hazırlanması üçün öncədən məlumatlandırılmasından ibarətdir. Yəqin ki, bu infoturların təşkili zamanı elə turlar zamanı da yeni ideyalar, yeni kəşflər, yəni onların növbəti dəfə təkmilləşdirilməsi işləri də görülə bilər. Bəli, əlbəttə ki, əsas orada olan zaman Rinat bəy də təsdiqləyir, orada müzakirələr aparıldı ki, hansı istiqamətdə ekoturizm marşrutları yaradıla bilər, hansı dağ məsiflərindən başlanğıc harada ola bilər, hansı istiqamətlərdə yönəldilə bilər. Yəni bələdçilərimiz, turizm şirkətlərimiz buna hazırlıqlı olsunlar deyə, ərazidə tanısınlar deyə sahə səfərləri təşkil edilmişdir. Rinat bəy, eşidək sizi. Mən birinci növbədə salamlayıram, növbədə sizi. Birinci dəfə deyildim, yəni Qarabağ ərazisində mən səyahətim. Bundan qabaq da daha geniş şəkildə oraları kəşf eləmişdim. Amma infoturun da bizə çox böyük bir köməyi oldu ki, yəni daha ətraflı məlumatlar ala bildik və ümumi dağ belədçiləri və bu sahədə olan bələdçiləri, blogerləri və tur şirkət rəhbərləri hamısını bir yerə yığışıb gedəndə daha geniş müzakirələr biz edir. Daha səmərəli olur. Bəli, yəni daha geniş müzakirələr biz edə bildik. Həm özümüz həmişə yığışıb bunları müzakirə edə bilmirik, vaxtımız olmur. Amma bu səfər isə agentliyin təşkiliyindən daha geniş müzakirə. Səfər öncəsi məlumat verilirmi gedəcəyimiz yolla bağlı, hər hansı təhlükəsizlik məqamları ilə bağlı, yoxsa elə anında əraziyə baxıb qərar vermək olur? Yox, səfər öncəsi proqram artıq yazılmışdı və biz bilirdik hansı istiqamətə gedəcəyik, hansı əraziləri gedəcəyik. Və sizin tanışlığınız var həmin ərazilərlə? Mənim ondan qabaq tanışlığım var idi həmin ərazilərlə, amma o birisi iştirakçıların tanışlığı yox idi. Ona görə
Yani onlar için, onlar için, hə, onlar için çok yeni bir yerler idi. İşğaldan azad olmuş arazilere dikkat yetirsek, Kəlbəcər, Laçın, bunlar artık dağ turizmine ait olan bir zonalar kimi onları təsdiqləyə bilərik. Necə görürsünüz, gözləntilər necədir, potensialı var mı orada turizmin inkişaf etdirilməsi, xüsusilə ekoturizmin inkişaf olunması için? Əlbəttə, çok, çok büyük bir potensialı var həmin ərazilərin, çünkü həm dağlar, həm hal-hazırda ora düzəldən yollardır. Bunlar hamısı bizim işimizi də rahat edəcək. Çünkü tikilən otellərdir. Təzə orada infrastruktur yaradırlar. Hansı ki bu turizm üçün ən önəmli sahədir. Termal sulardır. Məsələn, orada bəzi sular var ki, istirahat məkanı kimi orada istifadə etmək olar. Yəni, bəli, bəli. Yəni, termal sular, dağ cığırları, ekstrem parklar, hansı ki... Nəqliyyat vasitələri nə seçilə bilər dağ turizmində? Yəqin ki, atdan istifadə etmək və yaxud xüsusi skuterlərdir orada necə... Orada hamısını, istifadə eləmək olur. Hal-hazırda orada dağ kəndlərinə çəkilən yollar, yəni bəlkə də o birisi bizim regionlarda hal-hazırda yoxdur elə bir yollar. Çünki bütün kəndlərə çəkilən yol, yaxşı yollar çəkirlər. Hamısı müasir, Və təyyarə ilə indi aeroportlar da açılışı olandan sonra, yəni ora yolumuz da qısa olacaq, hansı ki... Biri var, biz maşınla, avtobusla ora 5-6 saat gedib yol çatır. Biri var ki, tez gidin. Elmir Bey, infotura qoşulan iştirakçıların istəyirəm ki, təəssüratlarını öyrənək. Onların da yəqin ki, bu ərazilərlə bağlı hər hansı bir düşüncəsi, gələcək planlarla bağlı nələrsə olur. Belə bir fikirlər. Ümumi baxdıqda işğaldan azad olmuş ərazilər, xüsusən Kəlbəcərin təbiəti o qədər gözəldir ki, orada gedib insanlar valeh qalmamaq mümkün deyil. Çünki orada müxtəlif resurslar bir aradadır. Xüsusilə Kəlbəcərdə həm termal mineral isti sular var, həm dağ sıx meşəliklər var, dağ çəmənlikləri var. Yəni bir yol müxtəliflik o qədər zəngindir ki, yəni əraziləri səfər olunan zaman bu insanlarda görmək mümkündür ki, yəni insanlar vadidir də, yəni bu ərazidə həqiqətən çox gözəldir. Bununla yanaşı bu ərazilərdə artıq hansı seqmentdə turizm proqramları hazırlamaq olar, hansı turizm məhsulları işləmək olar, artıq sənaye subyektləri bunun barədə düşünürlər. Hətta gələcəkdə yatırımlar etmək, sərmayəçiləri bu istiqamətə cəlb etmək də kifayət qədər mümkün olacaq. Mümkün olacaq, bəli. Bununla bağlı artıq agentliyində müəyyən işləri var. Böyük qayışa dair dövlət proqramında ümumi planlı turizm infrastruktur yaradılmasına dair müəyyən tədbirlər də var ki, onların icrası həyata keçirilir. Heç iştirakçı qismində olur mu müəyyən biznes sahibləri ki, qatılsın infoturlara? Zaten orada turizm şirkətləri, bələdçilər, onlar sərbəst məşğul olurlar deyə. Artıq onlar geri qayıdır. Fiziki şəxs kimi artıq bunda maraqlıdırlar. Bəli, maraqlıdırlar, bəli. Turizm agentliyi kimi bilirik ki, kifayət qədər işlər görülür. Bəs dövlət necə dəstəkləyə bilər bu təşəbbüsləri, irəli sürülən bu planları? Əslində, dövlətin burada müəyyən dəstəyi mövcud olan turizm sanayiyələr, yəni yerlər olan otellər, digər yerlərə təlimlərin keçirilməsi, keyfiyyətin daha da yaxşılaşdırılması baxımından işlər nəzərdə tutulur. Eyni zamanda bu ekoturizm tipli layihələr isə həm tanıdılması, həm də ki, gələcəkdə yeni fəaliyyətlərin yaradılmasına zəmin verməkdir. Bununla yanaşı müəyyən marketing məsələləri, koordinasiya məsələləri həyata keçirə bilər ki, əraziləri daha da geniş kütlələrə tanıtdıra bilək. Adətən biz ekoturizm zonasına daxil olan əraziləri daxili turizm üçün kifayət qədər potensiallı hesab edə bilsək də, amma turizm mövsümsüz olduğuna görə başqa ölkələrdən də yəni insanların daxil olması kifayət qədər çoxdur. Hələ işğaldan azad olunan əraziləri nəzərdə tutsa, Şuşadır, Kəlbəcərdir, Laçındır. Yəni bura həm infoturlar, həm də digər xarici vətəndaşların yəni gəzintiləri təşkil olunur. Xüsusilə nəhali qış mövsümündə mən düşünürəm ki, kifayət qədər qarın nəzərə alsaq, gözəl qış turizmi də ərsəyə gətirmək olar. Onu da bir qədər inkişaf etmək üçün. Əlverişli resursa malikdir. Həm qar yalıntılarının düşməsi, orada qalma müddəti də müəyyən uzun olur deyə bu tipli infrastrukturun yaradılması da mümkündür Kəlbəcərdə. Təşəkkür edirik dostlar. Düşünürük ki, gördüyünüz işlər və gələcəkdə nəzərdə tutulan layihələr çox önəmlidir. Çünki bu həm də birbaşa Azərbaycanın tanıdılması istiqamətində görülən işlərdir. Və xatırladaq ki, qonaqlarımız Dövlət Turizm Agentliyinin
Mədəni İrsin və Regional Turizm Şöbəsinin, Regional Turizmin İnkişafı Sektorunun müdiri Elmir Qədirov və dağ bələdçisi Rinat Rəhimxanov idi. Təşəkkür edirik, çox sağ olun. Və Günay İmamverdiyeva televiziyamızın salisi növbəti ifa töhfəsini bizə ərmağan edəcək.